son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 2020-ci ilin 28 dekabr saat 06:00-ədək uzadılır. Publikasiya xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov müvafiq qərar imzalayıb. Qərara əsasən, həftə sonları fəaliyyətinə icazə verilən sahələr aşağıdakılardır. Hüquq mühafizə, məhkəmə orqanlarının, hərbi xidmət nəzərdə tutulmuş orqanların və vəkillərin fəaliyyəti, fasiləsiz fəaliyyət göstərən digər dövlət orqanlarının fəaliyyəti, səhiyyə və sosial xidmətin müəssisələrinin fəaliyyəti, dezinfeksiya xidmətləri, kommunal xidmətlər, Melarusiya və su təsərrüfat fəaliyyəti, fasiləsiz fəaliyyət göstərən müəssisələrin, həmçinin qida məhsullarının istehsalı, tədarükü, təchizatı, saxlanması və topdan satışı müəssisələrinin fəaliyyəti, apteklərin, ərzaq mağazalarının, yanacaq doldurma məntəqələrinin fəaliyyəti, kütləvi və informasiya vasitələrinin fəaliyyəti, mühafizə xidmətləri. Nazirlər Kabineti xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə ilə bağlı əlavə tədbirlər haqqında qərar verib. Axaras xəbər verir ki, qərarla müəyyən edilib ki, Azərbaycan Respublikasının ərazisində yeni növ koronavirus infeksiyasının insanlar arasında kütləvi yayılmasının qarşısına alınması məqsədilə açıq havada ictimai yerlərdə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən tibbi maska, parça maska, respirator və s. istifadə edilməsi məcburidir. Bu tələblərin pozulması İnzibati Xətalar Məcəlləsi ilə müəyyən edilmiş məsuliyyətə səbəb olur. Bu qərar 2020-ci il 21 noyabr tarixindən qüvvəyə minir. Ermənistanın yeni Xarici İşlər Naziri Ara Ayvazyanla bağlı sosial şəbəkələrdə ilginc məlumatlar yer alıb. Yeni nazirin Wikipediyası onun təyinatından dərhal sonra tam olaraq silindiyi iddia olunur. Bunun sosial şəbəkə istifadəçiləri Ayvazyanın Azərbaycanlı olması ilə izah edir. Axarazın araşdırmasına əsasən, Ara Ayvazyan həqiqətən də Azərbaycanın Hacqabul rayonunun Nəvahi kəndində anadan olub. Ermənistanın yeni Xarici İşlər Nazirinin atası isə Qüdrət Eyvazoğlu Xancanovdur. Ara Qudratoviç Ayvazyan haqqında müvafiq məlumatlar bugün Wikipediyanın rus dilli şöbəsindən tələsik şəkildə çıxarılıb. İnternetdə yalnız kiçik keş məlumatlar qalıb. Hazırda Wikipediyada Ayvazyanın yalnız erməni dilində olan səhifəsini tapmaq olar. Orada isə Azərbaycanla bağlı heç bir məlumat yoxdur. Ermənistanın baş naziri Nikol Paşinyanın arvadı Anna Akopyan müdafiə ordusunun komanda məntəqəsinin yerləşdiyi bunkerdə olub və mən onu oradan çıxmasını xahiş etmişəm. Bundan sonra məni İrəvana çağırdılar və Atrasaxa getməyə qadağan etdilər. Axaras xəbər verir ki, bunu Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının sabiq rəisi, Müdafiə Nazirliyinin Nəzarət Xidmətinin keçmiş rəisi General Polkovnik Movsis Akopyan deyib. Qeyd edək ki, sözgedən şəxs dünən istefa verdiyini açıqlamışdı. Azərbaycan ordusu Kəlbəcərdə qədim erməni tarixini istehsal edən zavod aşkarlayıb. Bu barədə tanınmış jurnalist, Azərbaycan Dövlət Televiziyasının ilk Türkiyə təmsilçisi, Azərbaycanın İstanbuldakı sabiq baş konsulluğu İbrahim Nəboğlu özünün Twitter hesabında fotolar paylaşıb. O bildirib ki, erməni ustaları yonduqları ornament və xaça qədim görünüş vermək üçün sirkədə saxlayır və sonra oksidləşdirir, sonra bu daşları torpağa basdırır, bir müddət sonra isə artıq tarixi əsərlər üzə çıxır deyə o bildirib. Bizdə hazırda yayılmasına izin vermədiyimiz çox informasiya var. Axaras xəbər verir ki, bunu istəklənən Ermənistan partiyasının nümayəndəsi Şak Eysayan deyib. Nikol Paşinyan situasiyaya nəzarət etməyib və ermənilərin maraqlarını satıb. Onun bir neçə qərb qüvvələrinin maraqlarına xidmət etməsi ilə bağlı danılmaz sübutlarımız var deyə o bildirib.
Abşeron rayon Masazır kənd 5 nömrəli tam orta məktəbin riyaziyyat müəllimi Qoşqar Ömərov torpaqlarımızın azad edilməsi uğrunda gedən döyüşlərdə şəhid olub. Bu barədə Təhsil Nazirliyi məlumat yayıb. Bildirilib ki, o 2018-ci ildə keçirilən müəllimlərin işə qəbulu müsabiqəsində 57 bal toplayaraq söz gedən məktəbdə pedaqoji fəaliyyətə başlamışdı. Qarabağda atəşkəs əldə olunması qərarı ABŞ və Fransanın iştirakı ilə verilib. ATƏT-in Minsk qrupunun həmsədri kimi bu ölkələrin mövqeyləri qərar verilən zaman Rusiya tərəfindən nəzərə alınıb. Axaras xəbər verir ki, bu sözləri Rusiya Xarici İşləri Naziri Sergey Lavrov RT Xəbər agentliyinə verdiyi müsahibəsində bildirib. ...44 gün davam edən vətən müharibəsində Azərbaycan ordusu qəhrəmanlıq sərgiləyib. Onlardan biri də Ergiz Əliyev olub. O, erməni zabit, leytinantı və əsgərlərini məhv edib. Bununla bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Onun axırıncı döyüşü Xocavənddə olub. O, ermənilərin postuna girib, erməni zabiti, leytinantını silahla vurub. Arxasında dönəndə erməni ilə üz-üzə gəlib, o cəld ermənini güllələyib və posta çıxaraq qışqırıb. Qarabağ Azərbaycandır. Kərbəzər rayonundan əhali kütləvi şəkildə Ermənistana gedir. Pravdazın xəbərinə görə, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifinqdə deyib. Onun sözlərinə görə, noyabrın 14-dən Dağlıq Qarabağa 3000-dən çox insan qayıdıb. Onların sayı 3054 nəfərdir. Rusiya Xarici İşlər Nazirinin rəsmisi bildirib ki, noyabrın 13-dən 382 nəfərin meyiti təhvil verilib və bu rəqəm hər iki tərəfi əhatə edir. Maria Zaxarova ölkəsinin bu istiqamətdə ATƏT-in və digər beynəlxalq təşkilatlarla əməkdaşlıq etməyi planlaşdırdığını qeyd edib. Beynəlxalq Qızıl Xaç Komitəsi, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığı, UNESCO kimi təşkilatlarla əməkdaşlıq etməyi planlaşdırırıq. Noyabrın 17-sində Rusiya Xarici İşlər Nazirinin başçısı Sergey Lavrov Moskvada Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti ilə hərbi əsirlərin və saxlanılan şəxslərin mübadiləsi məsələsini müzakirə edib. Hesab edirəm ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi Dağlıq Qarabağda baş verən humanitar nəticələri aradan qaldırılmasında vacib rol oynaya bilər. Müharibənin 44 günü ərzində ölkəni dərin böhrana qərq edən yalanlar yayılırdı. Məlumat mərkəzinin vəzifələrindən biri də düşməni yayındırmaq idi. Ancaq bir standart var. Daxili məlumatların 30%-dən çoxu yalandan ibarət olmalıdır. Ermənistanda isə yalan 100% idi. Buna görə insanlar və ordu arasında çoxsaylı suallar ortaya çıxdı. Buradan da ziddiyyətli fikirlər və məlumatlar doğdu. Publikası xəbər verir ki, bu sözləri Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının keçmiş rəhbəri Movses Akopyan deyib. Qeyd edək ki, Akopyan 18 noyabrda Ermənistan Müdafiə Nazirliyinin Hərbi Nəzarət Xidmətinin rəisi vəzifəsində istefa etdiyini açıqlayıb. Movses Akopyan həm də Ermənistanın Dağlıq Qarabağdakı separatist rejiminin müdafiə ordusunun komandanı Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargahının rəis müavini idi.